Bir sıra ermənipərəst Amerika Birləşmiş Ştatları kongresmenləri Dağlıq Qarabağdakı separatçı rejimin dəvəti ilə 31 martda keçiriləcək prezident və parlament seçkilərini müşahidə etmək üçün nümayəndə heyəti ilə bölgəyə gedəcəklərini açıqlayıblar. Kongresmen Jeki Kançelyan spiker 31 martda Arsaqda ədalətli seçkilərin keçirilməsini istədiklərini və buna görə də öz əməkdaşlarının prosesi izləmək üçün oraya göndərməyə qərar verdiyini önə çəkərək vurgulayıb ki, Dağlıq Qarabağdakı rejimi tanımayan rəsmi Bakı oradakı bütün seçkiləri işğal olunmuş ərazilərdə siyasi şov adlandırır. Erməni pərəz kongresmen həyatsızcasına onu da vurgulayıb ki, Azərbaycanın Qarabağın müstəqilliyini tanıyıb tanımamasından asılı olmayaraq, orada həyat inkişaf edəcək. Qarabağda demokratiyanın davamlı olması çox vacibdir. Qarabağa getməyə qərar vermiş kongresin əməkdaşı, digər erməni pərəz kongresmen Frank Pallone'nin baş məsləhətçisi James Johnson isə belə deyib. Mən araşdırdım və gördüm ki, Arsaqda əvvəlki seçkilər bütün standartlara görə azad, ədalətli və şəffaf keçirilib və ümid edirəm ki, indi də onlar azad olacaqlar. Frank Pallone'nin özü isə bunları deyib. Dünyaya Dağlıq Qarabağda demokratiyanın bərqərar olduğunu göstərmək çox vacibdir. Qeyd etmək istəyirik ki, Arsaqda azad cəmiyyətin bütün standartlarına cavab verən bir demokratiya var. Maraqlıdır. Postsovet məkanında digər separatçı bölgələr də var. Məsələn, Abxaziya, Cənubi Osetiya, Dnestriyanı bölgədə neçə illərdir ki, separatçı qurumlar fəaliyyət göstərir. Ancaq həmin bölgələrdəki seçkiləri izləmək kongresmenlərin yadına düşmür. Nədənsə yalnız Dağlıq Qarabağdakı dırnaqarası seçkilər onlar üçün maraqlı olur. Sözü gedən məsələ ilə bağlı fikirlərini Bakı Xəbərlə bölüşən Azərbaycan Milli İstiqlal Partiyasının funksioneri Əli Orucov bunun səbəbini Amerikanın Azərbaycana yönəlik ikili standartları ilə əlaqələndirdi. Stad, bunun bir adı var, o da ikili standartlardır. Birləşmiş Ştatlar digər separatçı bölgələrə münasibətdə daha konkret mövqe sərgiləyir. Dağlıq Qarabağ məsələsinə gəldikdə isə fərqli yanaşma ortaya qoyur, hansı ki bu beynəlxalq hüquq normalarına ziddir. Belə yanaşma Qarabağ münaqişəsinin tənzimləməsində Vaşinqtonun ədalətli vasitəçilik siyasətinə kölgə salır. Kongresmenlərin Azərbaycanın işğal olunmuş ərazilərinə səfər etməsi qanunsuzluqdur. Niyə kongresmenlər Abxaziya, Cənubi Osetiya və Dnestriyanı bölgəyə səfər edib oradakı, necə deyərlər, seçkiləri müşahidə edə bilmir, amma Qarabağa gəlirlər? Deməli, erməni lobbisinin maraqları nəzərə alınaraq ikili yanaşma ortaya qoyulur. Ermənistanın işğalçılıq siyasətindən əl çəkməməsinin səbəblərindən biri də məhz bu amillərlə bağlıdır. Ona görə də kongresmenlər bu addımı qəti şəkildə pislənməlidir və rəsmi şəkildə Azərbaycan buna etiraz edib qarşı tərəfdən izahat tələb etməlidir.